Qarabağa yeni istiqamətlər üzrə müntəzəm avtobus reysləri açılacaq. Yerüstü Nəqliyyat Agentliyi artıq Bakı-Zəngilan, Bakı-Laçın, Mingəçevir-Laçın, Naftalan-Suqovuşan, Xankəndi-Bərdə istiqamətləri üzrə müsabiqə elan edir. Bundan başqa, azad edilən ərazilərdə də şəhərlər arası avtobus reysləri açılacaq. Horadiz-Laçın, Xocalı-Laçın, Xankəndi-Laçın, Xankəndi-Malıbəyli, Xankəndi-Şuşa, Xocalı-Şuşa istiqamətləri üzrə avtobus marşrutları müsabiqəyə çıxarılır. İddiaçıların təklifləri 5 lot üzrə iyulun 26-sında, 4 lot üzrə iyulun 30-sunda və 3 lot üzrə avqustun 2-sində baxılacaq. İddiaçılar isə öz sənədlərini 9 iyul saat 17:00-dək Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə təqdim etməlidirlər. Mərhəli qaydada digər istiqamətlər də Yerüstü Nəqliyyat Agentliyi tərəfindən müsabiqəyə təqdim olunacaq və balanslarda müasir, saz və yeni avtobuslar olan daşıyıcılar iştirak edərək qalib gələrək xəttənin istismarını həyata keçirəcəklər.